Akşamınız hayır olsun aziz tamurcuçlarımız. Dünyanın izlediği Lider Telekanalı'nın efirinde her birinizi hoş gördük. Aziz dostlar, ülke telemekanına, ülke show dünyasına bəzən müəyyən gənc ifaçılar gəlir. Onların ulduzu doğur və bir an içində çox popüler olurlar. Və bu popülerliğinle paralel olarak insanların onlara inamı yaranır. Lakin bir an, bir vaxt keçir və görürsən ki, həmin o gənclər gündəmdə yoxdurlar. Bununla belə gözümüz onları axtarır. Bugünkü qonağımızı sözün əsr mənasında axtarırıq. Elə mən özüm deyim. Çox axtardım, çox gəzdim. Axır ki, onu tapdım. Türk Vision mahnı müsabiqəsində Azərbaycanı təmsil edən və qalib gələn bir oğlan bugün solunun qonağıdır. Qarşılayın, Fərid Həsənov. Hoş geldin Fərid, buyur eyleşsin. Divanın bu bir tarafında eyleşsin. Ay sağ ol, teşekkürler. İlkeşim çok aktardık seni, çok aktardık. Ahırda harda taptık sosyal şöbəkelerde. Fərid necəsən, əhval necədir, günün necədir, bugün necəsən ümumiyyətlə? Bugün əlayam, çünkü Azərbaycan televiziyasında en sevdiğim ve en izlediğim
veriş dedim yollar ki bu solo. Belə bütün işləri vaxtı hər gün izləyirsən. Sən yox, dedin bizdən. Yox, yox. Ümumiyyətlə mən televizora çox izləmirəm. İzləmirsən. İnternetdən baxıram. Aha. Daha çox bütün məlumatları alıram, amma solon görən kimi məni kanalı dəyişmirəm də ən azından. Təşəkkürlər, təşəkkürlər. Amma bizdə bəzən elə mahnılar və elə qonaqlar olur ki, sənin janrına aid deyil. Yəni xaos. Elə məqamlar da olur. Elə məqamlar da olur ki, hər amma yenə də baxırsan. Hə, baxıram, baxıram. Təbii ki baxıram. Çünki mən hər cür musiqini dinləyirəm. Yəni ki belə bir şərt yoxdur ki, yəni mən R&B faşistiyəm, ancaq R&B dinləyəcəm. Yəni xalq mahnılarımız var bizim, estrada mahnılarımız var, pop var, R&B, yəni fərqi yoxdur. Ümumiyyətlə veriş maraqlıdırsa izləyirəm. Burada musiqidən danışılır. Bu musiqi dilində danışan bir verilişdir və mən sevinirəm ki, biz əsas missiyamızı həyata keçirə bilirik. Əsas missiyamız bilirsənmi nədir? Musiqinin bütün rənglərini təqdim etmək. Yəni biz yalnız bir istiqamətdə ola bilmərik. Təbii ki, bu günləri reytingi, tamaşaçı istəyini, tələbatı nəzərə alaraq bir çox verilişlər sırf toyxana formatında fəaliyyət göstərirlər, amma musiqi toyxana demək deyil, əziz dostlar. Musiqinin müxtəlif rəngləri, çalarları var. Düşündüyümüzdən də rəngarəng və maraqlı aləmdir və bu aləmə yaxın olmaq üçün soloya baxmaq lazımdır. Bax, elə ona görə də mən sənin proqramını izləyirəm. Təşəkkürlər. Fərid, mənim üçün çox vacibdir ki, sənin kimi gənclər səhnəmizdə çox olsun. Sənin çox kimi dedikdə, yəni xarizmatik, formatlı, belə qeyri-adi, haradasa özlərindən və tərzlərindən səhnə qoxusu gələn insanlar. Çox maraqlı bir yanaşmadır yəqin ki sənin üçün. Yəni səhnə qoxusu gəlsin də bu insandan. Toy qoxusu gəlməsin. Toy təbiidir, labüddür, normal bir prosesdir hamının həyatında. Lazımdır, baş verir, təbii, lazımdır. İnşallah sənin üçün də olsun. Amma səhnə qoxusu gələn artist, səhnə qoxusu gələn ifaçı başqa bir şeydir. Və mən bugün mediamızda, gündəmimizdə belə insanları daha çox görmək istəyirəm. Çünki hər halda efir toyxana deyil. İnansın, mən özüm müğənni olsam da, ifaçı olsam da, mən özüm də görmək istəyirəm bunların hamısını. Çünki rəqabət istəyirəm mən. Rəqabət istəyirsən. Çox istəyirəm. Yəni hər kəs bilə olsun. Mən başqa bir şey demək istəyirəm, səni tərifləmirəm qətiyyən, amma mənim bir mahnımı ifa etmişdin. Next qrupunda oxuyanda Ayqız Oyan, Elnarə Nəhlə. Mən dedim, ay Allah, qulaq astım, mən Hüseyn Cavadzadə yaxınlaşdı. Dedi ki, bax gör necə oxuyur uşaqlar da Ayqız Oyanmaz. Dinlədim, dinlədim. Axırda dedim ki, mənim mahnımı Dima Bilan oxusaydı, yəqin ki, belə oxuyardı. Və bu da sənin boğazlarına görədir. Çünki o vaxt bir sevgim var idi o janra. Hələ də Dima Bilan dinləyirsənmi? Bax, belə deyim. Bizim ümumiyyətlə tembrimiz oxşuyur. Oxşuyur. Ümumiyyətlə, haradasa 15-16 yaşlarında, düz yəni dambura, mən onu dinləyirdim. Dinləyirdin. Hətta mahnılarını da öyrənirdim, oxuyurdum. Yəni, istəməyərək bənziyirdin. Hə, yəni olur. Yəni, misal, bir insanı yəni uzun müddət dinləyəndə, izləyəndə istər-istəməz ona biraz oxşamağı başlayır. Biraz bayağı misal da var. Ata-ata bağlasan məsələsi. Ay sol, ay sol. Ya istər-istəməz oxşamağa başlayırsan. Bəli, elədir. Amma 16 yaşından sonra gedəndən sonra uca başa düşdüm ki, yox. Yəni bu o deyil. O deyil. Bu, o deyil. Yəni olmaq istədiyin obraz Dima Bilan obrazı deyil. Xeyr. Yəni mənim olmaq istədiyim obraz, yəni amma yaxşı artist o. Yaxşı artist, təbii yaxşı artist, amma yəni mən mənim içimdəkilər inansan, o irməndə sığar iki çalar. Daha zəngindir, yəni daha fərqli fərqli çalar. Elədir, yəni mən özüm xoşlayıram, yəni ki onun ifasında, yəni standartdır. Amma mən standart şeyləri daha çox xoşlayıram. Demək vaxt dəyişir. Bizim gənc dostumuz böyüyür və musiqiyə daha geniş yana, daha miqyaslı yanaşır. Elədir. Kimlər var bu günləri prioritetində, yəni daha çox dinlədiyin, izlədiyin, təqib etdiyin hansı musiqiçilər var? Bax belə deyim. Mənim daha çox izlədiyim müğənnilərdən biri Aşırdır. Aşır. Aşır. Qadınlardan çox sevirəm. Həddindən artıq onun ifasını vurğun həm Jessie J. Çox bəyənirəm. Yəni həmin bax bu Jessie J-də mənim o istədiyim vulkanı tapmışam. Yəni onun mahnıları super ifaçıdır. Super ifaçıdır. Hətta vaxtında İngiltərədə ona dəyər verməmişdilər. Jessie J köçmüşdü Amerikaya, orada dəyər verir. Price tag mahnısına baxdılar. Onda da B.O.B. adlı rapçi ona kömək elədi. O mahnı təklif etdi və Jessie J bir gündə partladı. Bir gün ərzində partlayışlardan demişkən, sənin də həyat və yaradıcılığında baxmayaraq gəlsən, neçə yaşın var? 22. 22 illik ömürdə bir neçə dəfə partlayışlar olub ha. Bir neçə dəfə partlayışlar olub, aramla danışacağım. Bir şey deyim, Türk Vision'da qalib gəldin. Bunun da tarixçəsi mənim üçün çox maraqlıdır. Bu barədə danışacaq, musiqiyə necə gəldin, onu da soruşacağam. Necə bir ailədə doğulmusan və evdə musiqiyə münasibət necədir, ondan başlayaq. Hətta. Bəli, ondan başlayaq. Hay Allah, bu yeşil qonağı sənsən herhalde. Sən. Belə deyim, ümumiyyətlə mənim musiqiyə marağım
belə deyim də, hardasa 5-ci sinifdən başladı. Aha, hamdakı kimi. Hə. Biri mən çox qəribə bir situasiya var idi. Deməli 5-ci sinifdə bizim musiqi müəlliməmiz var idi. Sinifdəki bütün uşaqlar durdu ayağa və Azərbaycan himnini oxumağa xahiş elədi. Hamı oxuyur himni, müəllimə də belə gəzir də sıraların ətrafında belə. Himn qutardı, axırda qayıtdı, dedi ki, bu sinifdə bir dənə fərdin səsi var. Yəni o boyda sinifdə demək olar ki, belə çıxdı ki, heç kimin səsi yoxdur. Sən o məqamı düşündün. Hə, mən düşündüm, dedim, Nurjeli, yəni mən fikirləşməmişdim o vaxta kim elə bir şey. Və ondan sonra çağırdı məni, yəni müəllimlər otağında başladıq, yəni məktəbdə çıxış eləməyə filan, başladı sevgim yaranmağa, yəni musiqi. Məktəbin ulduzuna çevrildin. Bütün qızlar səni sevirdi. Hamı sənə... Orasını deyəm mənə, aha, amma doğrudan elədi. Yəni məktəbin bütün tədbirlərində başladım iştirak eləməyə. Yəni o vaxtdan başladım, dedim, xoşuma gəldi. Tamaşaçı sevgisi, yəni mənə xoş gəldi. Bu cəmatı mənə marağı filan, hətta məktəb aha, olsa belə. Maraqlı gəldi, ondan sonra haradasa 16 yaşımda... Yeni ulduza gəldim. Yeni ulduza gəldim. Yeni ulduza gəldim. Orada düzdür. Mən çox irəliyə bilmədim. Yəni neçənci çıxdın ki? 13-cü yer. Doğrudan? 13-cü yer. Amma sən yaxşıca yadda qaldın ha mən sənə deyim. Mən belə deyim də bizim yeni ulduzlarda, yəni 8-ci yeni ulduzuydum mən. Deməli bizim partiyadan 16 nəfər var idi. Bizdə olan uşaqlardan bir dənə Safuraydı. Hə, Safura ilə eyni. Safura birinci yeri qazandı həmin il. Safura idi, bir də ondan sonra next qrupuna gəldim. Yəni mən, yəni yüzdə olan bütün olan uşaqlar, yəni 5-ci, 3-cü, 2-ci yer tutan uşaqlar arası yoxa çıxdı. Bir. Next qrupa gəlməyində dayan, bizim üçün bir mahnı ifa et, sonra ardını danışacaq sizə. Sənin üçün gözəl bir mahnı hazırlamışam Whitney Houston repertuarından. Bəh. Whitney Houston hər kəs oxuyan bilir. Hansı mahnısıdır? I have nothing. If I don't have. Bəli. Oppa, dayan deyil. Özdə bu mahnını xüsusi olaraq sənin proqramın üçün yazdım. Təşəkkürlər Fərid, buyur. Whitney Houston coveri səslənəcək sizin üçün. I can't run from myself.
Təşəkkürlər. Burada mən tək alqışlarım, amma əminəm ki, ekranın o bir tərəfində yüzlərlə Whitney Houston sevənlər, I have nothing if I don't have you mahnısını sevənlər və fərdi sevənlər alqışdır. Qardaş, sən bu səslə, bu ifa ilə, bu intellektlə, yəni musiqidə bir informasiyanı mən hiss elədim. Sən gör nə qədər dinləmişsən və nə qədər dərininə getmişsən bu jandrın, bu ifanın ki, bunu bu dərəcədə uğurlu şəkildə təqdim edirsən. Xoşuma gəldi doğrudan. Bu intellektlə sən niyə hər gün efirlərdə deyilsən? Niyə səni hər gün verişlərdə görmürük? Nə bilim, Aymura, hər şeyin bir səbəbi var təbii ki, amma... Səbəbi yox, gözyaşlarımı. Fahim, mən burada sağlarımızı göndəririk. Mən də sağlarımı. Danışarıq problemlər haqqında bir az sonra, insə pozitiv məqamlara qayıdaq. Yeni Ulduzdan Next-ə getdin. Aha. Deməli, Yeni Ulduzdan haradasa 6 aylıq bir müddət idi ki, yan çıxmışdı. Aha. Ondan sonra elə mənim doğma bir oğlu, aha, Mişa Müşvik, elə aha, sənin verilişimin dayağı. Aha, bizim əməkdaşımız. Mənə zəng elədi ki, bəs belə bir qrup yaranır, o kastingə alan eləyiblər. Yəni, istəyirsənsə, yəni sən də yoxla, get. Aha. Belə oldu ki, hə, mən də getdim. Mənə dedilər ki, biz hər hansı bir yarışmadan çıxan iştirakçı istəmirik. Yəni, noldan başdan bir insan istəyirik. Hüseyin Cavadzadə. Hə, elə dedi. Amma səndən keçə bilmədi. Hə, qulaq astı elədi filan ora bura. Məndən əvvəl, deməli, qrup yaranmışdı və 5-ci iştirakçını çıxartdılar və onun yerinə mən gəldim. O qalan bütün iştirakçılar var idi, ən axırıncı mən idim. Mən gəldim. Amma sən deyim, bir üzvə demək olmasın. Sən o qrupda olmasaydın, qrup biraz, misal üçün, olduğundan daha zəif görünərdi. Hər halda mənim bir tamaşaçı fikrimdə. Yəni, sən o səs çoxluğunda çox uğurlu bir tamamlanma oldun. Nə yaxşı ki, fəaliyyət göstərdin. Next-də olmaqla peşman deyilsən. Yox, heç. İfadçılarda olur bəzən. Murad, sən Allah, Embrazis-də oxuduğumu demək ilə filan dərmə deyirlər. Belə şeylər olur. Valla olur. Yox, səndə bir peşmançılıq yoxdur. Bəlkə də o insanlar həmin o qrupun uğurlu olmağına inanmır deyə elə bir şey deyir. Amma mən buna inanıram. Çünki mən 16-17 yaşımda bu qrupa gəlmişəm. 16-17 yaşımda mən elə bir şeylər eləmişəm ki, yəni, bəlkə də bu yaşımda mənə desəydilər. Təcrübə qazandın, hesab edirsən. Təbii qazandım, təbii qazandım. Çünki ayıltdı insanı. 16 yaşında yeni ulduz, o məni ayıltdı. Ondan sonra Next qrupu. Bütün bu 2 il ərzində fəaliyyət göstərdim. Mən bu illər ərzində nəsə qazandım. Nəsə ağlıma yəni, batdı. Yəni, ən azından bir struktur başa düşdüm ki, nəyə dağıldı? Qrupun dağılmanın səbəbləri çox fərqli-fərqli şəkillərdə çıxıb. Hələnin bir versiyası. Həqiqət, qardaş, bax buradadır. Həqiqət buradadır. Sən bilirsən, hə, buradadır. Dedə? İstəyirsənsə deyə bilərəm. Yəni, İstəyirəm, hə. Qrupda deməli bizdə müğənni Arzunun qardaşı var idi, Əli. Müğənni Arzunun qardaşı Əli. Arzumun qardaşı. Arzum. Hə, Arzum. Arzum hardadır? Yaxşı, onu sonra danışaq. Hə, Arzumun qardaşı Əli. Əli var idi. Deməli, o qrupdan çıxmışdı. Onun yerinə mən bir insan gətirmişdim qrupa. Ondan sonra da həmin insan nə şəxsi keyfiyyətlərdən filan bunlardan
xoşlanmadıq və belə qərara gəldik ki, qrupdan çıxardıq. Hə, uğurlu olmadı onunla. Uğurlu olmadı. Elə oldu ki, biz başqa bir ifaçı axtarmalıydıq və belə bir qərar çıxdı ki, yəni, yox, o insan qrupda qalacaq. Yəni, mən də dedim ki, mən istəmədiyim, yəni, aurasını dözə bilmədiyim insanla bir yerdə işləyə bilmərəm. Sən gətirdiyin adamdan peşman oldun ki, gətirmişsin. Elədir, yəni, gətirdiyim insan da həmin mənim gətirdiyim, mən heç də gözləmirdim qarşılığında. Aha. Amma ən azından mənə qarşı hörmət göstərdi. Yəni alınmadı da, işbirliyiniz alınmadı. Alınmadı. Sən də bu qərardan xoşlanmadın. Xoşlanmadım. Dedim ki, mən gəlmirəm. Sən gəlmirsən. Onda belə bir qərar çıxdı ki, mən qrupu dağıdıram. Dedim, dağıdırsan canın sağ olsun. Canın sağ olsun. Demək sən gəlsəydin dağılmazdı. Nə bilim vallahi, bilmirəm. Belə çıxır sözlərindən. Ondan sonra da elə mənim dostum elə həm qrupda Anar bəylər o da çıxdı. İkimiz bir yerdə bir qərarda qaldıq, amma qrupda olan digər insan dedi ki, yox, mən Qalıram. Yəni, insandan qalıram. Qaldı Seyran, bir də sən gətirdin, oğlan adı nə idi? O qalmadı. O da getdi. O müğənni deyildi, yəni, o yox idi. Yəni, qrup işte. Dağıldı bir sözlə. Hə, bir sözlə dağıldı. Yəni, mən... Peşman inandı... deyilsən qrupun dağılmadı. Heç də peşman deyiləm. Çünki mən öz gücümə inanırdım. Adını çəkdiyin insan elə fikirləşirdi ki, yəqin ki, həmin insan yanında qalıb nələrsə eləyəcək, amma bugünkü günə heç nə. Amma mən ən azından tək başına getdim. Sən tək başına Türk Vision-da qalib gəldin. Bu da bir maraqlı bir təcrübədir gənc ifaçı üçün. Valla 22 illik ömründə o qədər müsabiqələrdən, o qədər yarışlardan keçib ki... Ona görə mənə indi müsabiqə deyəndə deyirəm ki, valla işləmək vaxtıdır. Danışacaq. Sənə bir dənə bir neçə müsabiqə hələ daha göndərmək var. Bunun söz Türkiyəsi var, Qolusu var, Avrovision-u var. Sənə belə qurtaran deyirsən canı var. Fərid bizim üçün növbəti mahnı oxusun. Amma öncə istəyərdim danışam Whitney Houston'un coveri ilə bağlı. Mən ümumiyyətlə ilk dəfədir ki, Whitney Houston'un bu mahnısını bir bəyəfəndinin ifasında, bir kişi xeylanın ifasında eşitirəm. Çünki Whitney Houston'un çox spesifik repertuarı var. Və belə düşünür ki, onu qadınlar daha uğurlu oxuyur. Amma sənin ifan da çox gözəl alındı. Görünür, dəhşətli dərəcədə sevirsən onu yəqin. Sevirəm. Yəni, bəzi... Məktəbdir. Təbii məktəbdir. Elə insanlar var ki, onun Can Güdən filmindəki əsas soundtrackını daha çox bəyənir. Amma mən... Acım gəl, I Will Always Love You deyirsən. Elə. Oy, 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 oy. Daha çox sevir onu. Çox işlənir bu mahnı amma mən sevmirəm. Amma mən bu mahnını daha çox sevirəm, niyə görəsə? Mənim ürəyəmə yaxın gəlir. Həmin o filmdə elə bir Run To You da var, onu da oxu. Aa, Run To You, çox sevirəm o mahnını. Çox sevirəm o mahnını, inşallah onu da oxuyaram. İnşallah. Bizim üçün növbəti mahnı oxu, sonra danışacaq Türk Vision qələbəsindən. Növbəti mahnı istəyirsən yenə cover olsun. Ola bilər, nə olacaq misal? Bruno Mars'da When I Was You. Bəh, Bruno Mars ən sevdiyim, bax bugün 2015-ci ildə ən sevdiyim ifaçılar, 3 ifaçıdan, 5 ifaçı, nəsə, mən çox fikirləşdim, nə üçün sevdiyim ifaçılar çoxdur. Bruno Mars'dan gəlir, If I Was Your, necə adlanır? When I Was Your Man. When I Was Your Man. Sonuncu albomun ikinci mahnısı. Same bed, but it feels just a little bit bigger now. A song on the radio, but it don't sound the same. When our friends talk about you, all it does is just tear me down. 'Cause my heart breaks a little when I hear your name. It all just sounds like. Taking everybody, 'cause all you wanted to do was dance.
teşekkürler Bruno Mars'ın sonuncu albümünden When I Was Your Man seslendi. Çok maraklı yani. Sözler de var. Der ki ben hemen o egomdan, karakterimden dolayı olarak sana vakt ayırabilmemişim. Halbuki ben bunu edebilirdim. Sana gül çiçek de almamışım. Hayattan sevdiğin şey reaks etmekti. Bunun için sana vakt yapabilmirdim. Ve indi benim sevdiğim başka bir insanla reaks edir. Ben de baka baka kalmışım. Eyni situasyon sen düşmüşsün mü hayatta? Bəli. Doğrudan. Olub. Olub. Yəni məşhurluq, populyarlıq sənin şəxsi həyatına mənfi təsirini göstərirmi? Olub. Qısqançlıq filan. Olub. Elə... O qız kim idi? Olub elə bu ərəfələrdə olub sözün açığı. Sən də qərara gəldin ki, bu mahnı yazdırasan. Yox, yəni sırf onun üçün yazdırmamışam, amma çox nadir hallarda mən mahnıları şəxsi həyatıma bağlaya bilirəm. Yəni çox mahnılarda elə bir şey yoxdur ki, mənim şəxsi həyatıma uyğun bir şey olsun. Ona görə düşündüm ki, yəqin şəxsi dramanla bağlıdır. Ümumiyyətlə bu mahnını yəni ya ürəklə oxuyursan, ya da heç oxumursan. Yo, oxuyurlar axı. Məsəl üçün oxuyurlar, ürəksiz oxuyurlar. O, başa düşməyən insanlar. Sözləri bilməyərək oxuyurlar. Mən sə deyim, gözəl yaxşı ifaçılardır. Məsəl üçün məclis ifaçılarıdırlar. Amma bir də görsən ki, elə bir repertuara müraciət edirlər ki, güya ki eksperiment edirlər. Amma sözlər qırıq tökük, anlamına varmırlar, boğazlar çox yanlış. Mən xarici mahnı oxuya bilirəm demək istəyirlər. Amma bunu anlayanlar belə halda o müğənnilərə baxır və gülür. Mən istərdim ki, hər kəs bacardığını etsin. Daha doğrusu, anladığını etsin. Yəni siz bunu anlamırsınızsa, şərt deyil ki, bunu oxuyasınız. Əziz Azərbaycan müğənniləri, mahnı birinci anlayarlar, sonra oxuyarlar. Mən də elə onu demək istəyirəm. Yəni ki, ya bu mahnı anlıyorsan, oxuyursan. Təbii ki. O qədər. Mən ona görə deyirəm ki, o qədər Azərbaycanda mahnılarımız var, oxuyun da. Mən ona görə deyirəm, ya mahnını anlayırsan, ya da anlamırsan, heç oxumursan. Çünki bunun mənası yoxdur. Nəyə görə, özümə görə oxursan. İngiliscə bilirsən mi yəni? İngiliscə... Mahnıları anlayacaq dərəcədə bilirsən mi? Elə məqamlar olur ki, anlamıram, amma onu da öyrənirəm. Tərcüməsini öyrənirəm. Çünki mənasını bilirəm. Belə də lazımdır məncə. Türk Vision mahnı müsabiqəsində gəlirik. Mən istərdim ki, bizdə hal-hazırda Gövhər Həsənzadənin mahnısını hazırlasınlar. Çünki o mahnıya keçid alacağım. Türk Vision müsabiqəsinə gəldin. Necə oldu ki, gəldin? Müsabiqədən bezmiş bir insan, qruptan çıxmış bir insan. Qərara gəldin həyatına yeni maceraya. Televiziyada gördüm reklamlarını, yəni ki, reklam edirlər ki, belə bir müsabiqə var, gəlin, qatılın filan. Hə. Mənim qrup yoldaşım var idi, həmin, yəni 4-cü kursda oxuyurdum həmin ərəfələrdə. Dostum mənə dedi ki, bəs yarışma keçirilən məkana gələ bilərsən məndən. Seçimlər. Dedim, hə, seçimi niyə gəlmirəm ki, dostum deyilsən, gələrəm. Elə oldu ki, həmin gün jüridə Samir Cavazada əyləşmişdi. Aha. Aa, çıxdı filan, aa, nə yaxşı gəlmişsən. Samiri verişə çıxara bilmirik, amma münsi vəziyyətdə olmaq üçün vaxt tapır. Aha. Yoxdur, o sonraki söhbət. Yəni, dedim, yox, yarışmaya gəlməmiş, amma istəmirəm yəni mən. Bir şey, Cavadzadə səni gördü, zorundan müsabiqəyə saldı. Hə, gəl. Göndərdim, üstü pasportu gətirdi və qeydiyyatda keçəndə bildim ki, axırdan ikinci insan idi və qeydiyyat bitirdi. Yəni, şansdır, gəldim, bura düşdüm. Deməli, 2-1 tur, 2 tur, 3 tur dostum yarışma tərk elədi. Ələndi, sən qaldın. Mən qaldım, onluğa qaldım. Kimlər vardı səndən başqa müsabiqədə? Müsabiqədə... İştirakçılardan. Yəni, belə... Vlad Axundova var idi. Aha, tanıyan Vlad'ı. Böyük səhnədə iştirak edir. Bəli. Aysel Nərimanov vardı, böyük səhnə qalibi. Aysel Nərimanova? Hə, böyük səhnə qalibi olan. Yadıma gəlmir, sonra. Rok ifaçısıdır. Yəni, bunlar idi belə. Nigar var idi, Nigar o da böyük səhnədə iştirak eləmişdi. Amma sonradan yəni çıxdı nə hansı səhnədə. Oğlanlardan kim idi bəs? Oğlanlardan var idi mənim bir yerdən X qrupunda olan Adil Baxışlı. Aha. Həmin yarışmadaydı. Oğlan istedadlı dostumuzdur. Aha. O, yəni belə, yəni daha... Axı sən qalib gəldin. Axır elə oldu ki, hə, onluğa qaldım, yəni bu reality show kimi getdi, belə bir məkanda qaldıq elədi. Axırı finala hazırlaşdıq, Samir mənə dedi ki, Tünzalə Ağaba mahnısını oxu, sənsiz. Açıldı ya. Hə, açıldı ya, mən bəlkə sənsiz. Bəlkə onu oxusun. Bəlkə elə onu oxusun bu məqamda. Hə, və sən onu oxudun, ondan qazandın məncə. Hə, inanmırdım mən bəlkə oxuyum. Tünzalə nə dedi bəs sənin ifava? Tünzalə xanım məni, deməli, Türkiyə üzrünə gedəndə artıq Eskişəhərə, aeroportda gördü.
aeroportda gördü məni, dedi, aa, mən qorxurdum sözün açıqı ki, yəni necə reaksiya olacaq, bəyənməyəcək. Sözələ xoşdurak o belə şeylər. Mənə gəldi, dedi ki, mən çox bəyənmişəm, yəni sən özünə məxsus oxumusan, oğlan infarçılardan gözləmirdim ki, belə oxusunlar filan, çox sevindim, dedim ki, Allah. Sənsiz mahnısını oxusun. Onda laf ürəkləndim, onda laf ürəkləndim, mən o mənə biraz da enerji verdi ki, getirdim. Və sonra da yazdırdım mahnını. Yazdırdım. Sözləri səhv eləmirəmsə, Mirvarid Dilbaziyə aid, musiqisi Tünzalə Ağayevaya. Açıldı Yasəmən sənsiz, oxuyur Fərid Həsənov, zövq alın. Yeah.
təşəkkürlər, təşəkkürlər məni təəccübləndirmir, qətiyyən təəccübləndirmir ki, bütün Zəliyə Qayeva bu ifanı çox sevdi, mən də çox sevərdim. Çünki çox yerində, çox məntiqli, hətta Tünzalədən təsirləndiyin də hiss olunur. Yəni, onun xallarını təkrar etməyə də çalışdın. Yəni, onu da hiss elətdirdin və Fəridi də göstərdin bu arada. Fərid, vaxtımız getdikcə azalır, daralır. Mən istədim ki, qısa bir şəkildə o Türk Vision-dakı fəaliyyətin haqqında danışaq. Necə oldu ki, mahnını Gövhər Həsənzadə yazdı? Necə oldu ki, bu mahnıda sən özünü gördün və ölkəni təmsil edib birincilik qazandın? Deməli, elə oldu ki, bizim çox az müddətimiz var idi, hardasa bir ay. Yəni, digər Eurovision filan yarışmaları... Mahnı hazırdı, yoxsa özü olaraq sən üçün yazıldı? Yox, bu mahnını, deməli, Göhər xanım 2008-ci ildə Day After Day-dan sonra Elnurla Samir üçün hətta yazmışdı. Aha, yəni demosu yatırmış. Hə, yatırmış, hə. Göhər xanım gəldi ki, bəs belə bir mahnı var, energetikası çox güclüdür, sənə uyur. Qəşək. Ulan, hə, yoxladıq elədi, hə, yaxşı alındı. Aranjmana göndərdi. Sevdin mi mahnını? Yəni, özünü gördü, bu vacib bir şeydir. Vacib bir şeydir. Peşəkar sənə bir şey təqdim edir, amma sən orada özünü görməyə də bilərsən. Mahnıya alışmaq prosesi neçə gün çəkdi? Anında. Mahnını həmin anında sevdim. Yəni, mənə odur ki, o lazımdır ki, yəni, energetika lazım idi mahnıda. Amma sənə bir söz deyim, bu mahnı canlı oxumaq çox həddindən artıq çətin. Gövhər xanımın ümumiyyətlə mahnılarının canlı oxumaq çox çətin. Çox ritmik mahnıdır, çox enişdə çıxışlı mahnıdır. Çox çətindir bunu oxumaq. Orada hətta bu həyəcanla belə ölkə təmsil edirsən, bu hamısı ağlında qoranır. Eski şəhərdə keçirilir. Eski şəhərdə keçirilir. 2011-ci il. 2011-ci yox, 2013-cü il. 2013-cü il, eski şəhərdə. Bəs yaxşı, ora gedəndə o qələbəyə inan var idi mi? Yoxsa düşündün ki, hə, çıxıb... Deməli, qələbəyə gedəndə fikirləşdim, dedim ki, mən belə, mən orada hamını belə bir... Amma gəlib çıxanda gördüm ki, yox. Güclüdür. Həmin insanlardan burada nə qədər var mənim 2003-də. Rəqiblər güclüymüş. Burada çətinləşdi işlər. Gördüm ki, ya, yox, cəmat, xoreografiya filan. Amma səhnəyə çıxanda nə düşündün? Səhnəyə çıxanda sözün açığı bir dənə düşünürdüm ki... Yaxşıca bir ritual var mı? Dua mı deyirsən, ya nəsə edirsən mi çıxasın? Təbii, onu hər çıxışdan əvvəl eləyirəm. Nə də öyle? O, dua heç, onu eləyirəm. Hə, dua oxuyursan? Hə, onu eləyirəm, təbii. Ay, bravo. Onsuz, yəni, mən özümü, yəni, uverini istəyirəm. Onu eləyirəm, o öz yerində. Amma səhnəyə çıxanda bir dənə onu fikirləşirdim ki, bir dənə, o musiq için ağlıdır da, yəni, bir dənə xarici not səslənməsi, bir dənə... Oldu mu xarici notlar? Ha, ola bilər ya, normal canlı. Oldu, hə. Avrovizmə biz nələr eşidirik, nələr. İndi onu deməyim, de oldu. Onu deməyim, oldu yəni. Amma qalib gəlməmə mani olmadı bu. Təbii, mani olmadı. Hətta Gövhər xanım deyirdi ki, mən həmin gün səndən belə bir çıxış gözləmirdim. Nə olar ki, Gövhər xanımla səni bir yerdə Avrovizm mahnı müsabiqəsində göndərsələr? Nə olar ki? Çox yaxşı olardı məncə. Həm Gövhər xanım o təcrübəli. Yəni belə deyim, mənim gücüm tükənməzdi. Mən hər zaman hazıram. Ya onda bura bax, 2015-ci il Avrovision seçimləri bilmirəm necə keçəcək, hansı şəkildə keçəcək. Mən də bilmirəm amma... Amma bir çox əhatəmizdə olan insanlar var, Fərid sənə bir sir deyim. Soruşmuşam ki, 2015-də kimi görürsünüz? Hamı deyib ki, o Türk Vision-da qalib gələn bir dənə oğlan vardı, balaca boy. Bax, o məncə hazırdır. Yəni, çox adam bunu deyir. Gövhər xan da bunu deyir. Mənim əhatəmdə olan da insanlar da bunu deyir. Çox sağ olsun. Sən necə özünü görürsən? Mən təbii görürəm. Mən ümumiyyətlə Türk Vision-dan əvvəl də Eurovision-da görürdüm özümü. İndi seçimlər olsa qatılacaqsanmı? Yoxsa sən də xüsusi ulduzlar kimi dəvətnamə gözləyirsən? Hərflərlə yazılır. Mən bilirəm ki, bu bizdə baş verməyəcək. Onu bilirəm 100%. Amma yəni, durum deyim ki, dəvətnamə gözləyirəm, ya ulduzluq eləyirəm, filan yox. Belə deyim də... Seçimə qatılacaqsanmı olsa seçimlər? Bilmirəm. Fərd, qatıl, xahiş edirəm sənə. Siz solo kolektiv adından xahiş edirik. Məncə qatıl. Fikirləşirəm o. Çox real görünür sənin iştirakın, çox real görünür. Özdə mahnı da Gövhər Həsənzadə yazsa. Elə demə, bax, buradan gedib oradan qeydata keçəcəm, elə demə. Valla, məncə keç ki, məncə keç, çünki bunu etmək lazımdır, yəni etapla ora gəlib çıxırıq. Heç nədən də qorxma. Yəni, sənin üçün hansısa müsabiqədə iştirak edib uduzmaq qorxuludurmu, böyük bir faciədirmi? Sözün açığı mənim üçün, mən uduzmağı heç sevmirəm. Sevmirsən? Heç sevmirəm. Elə isə bu uşağı Avrovizmə göndərmək lazımdır. Bizim üçün Gövhər xanımın yazı, necə adlanırdı mahnı? Yaşa. Yaşa. Elə isə, Fərid, o mahnı bizim üçün yaşadacaqsan, oxuyacaqsan, biz bu məqamda sağolaşırıq. Elə deyiz. Söz ver tamaşaçılara ki, efirlərdən itməyəcəksən. Söz verirəm, yəni söz verirəm, əlimdən gələn nə varsa, məndən asılı olan nə varsa hər şey eləyəcəm. Yəni, məni izləyirlərsə, sevirlərsə, bu mənə iki qat daha çox enerji verir. İstəsinlər, sevsinlər, gözləsinlər, mən də taşımla deyirəm ki, mən... Çox yaxşı işlər görəcəm. İnşallah, biz Fərdə inanırıq, Fərd Həsənov. İnşallah, Avrovision mahnı müsabiqəsində Azərbaycanı yüksək səviyyədə təmsil edə biləcək bir insandır. İndi bu mesajı bir media nümayəndəsi olaraq biz söylədik. İnşallah, lazımlı insanlar da buna
bir münasibət göstərərlər. Sonda Göfər Həsənzadənin Türk Vision'da qalib gələn mahnısını Fərid təqdim edəcək. Sağ olun, salamat qalın. Kiss and the song.